Hər vaxtınız xeyir. Bugün sizlərə hamiləlik zamanı icra olunan və tarama testlərindən biri olan ikili test haqqında danışmaq istəyirəm. İkili test nədir? Hamiləliyin 11-ci, 14-cü həftələrində icra olunan və önəmli genetik anomaliyaları göstərən non-invaziv bir testdir. Non-invaziv nə deməkdir? Yəni, dölə və ya dölyəni mayeyə heç bir müdaxilə olunmadan bəsit bir UZI aracılığıyla və anadan qan alma aracılığıyla icra olunan bir testdir. UZI-də nələrə baxırıq? Öncəliklə CRL dediyimiz təpə büzdün məsafəsi, yəni dölün uzunluğuna baxırıq. Bundan sonra NT dediyimiz ənsə qalınlığına baxırıq. Normali 3 mm-in altında olmalıdır. Dölün burun sümüyünün olub-olmamasına, varlığına və uzunluğuna baxırıq. İkili test zamanı hansı xromosom anomaliyalarına baxılır? Ən önəmlisi Down sindromu və bunun qədər də önəmli olan digər anomaliyalar trisomiya 13 və 18, yəni Edwards və Patau sindromların riskləri təsbit edilir. İkili testin avantajları nələrdir? Erkən həftələrdə, hamiləliyin erkən həftəsində icra olunduğu üçün və genetik riskləri erkən belirlədiyimiz üçün hamiləliyin bundan sonraki gedişatını düzgün planlaşdıra bilirik. Dəyərli xanımlar, dəyərli hamilələr, müayinələrinizi və testlərinizi vaxtında olun ki, hamiləlik sürəciniz rahat, konforlu və huzurlu keçsin.